Salam, sabahınız xeyir olsun, əziz, dəyərli televiziya tamaşaçıları, hər biriniz ürəkdən salamlayırıq həftənin bazar ertəsində. Hər birinizə uğurlu gün və uğurlu iş həftəsi arzulayırıq, dostlar. Bu gündə çox fərqli, maraqlı buraxılışla qarşınızdayıq və dünyada, ölkədə baş verən, xüsusən də mədəniyyət xəbərlərini sizin nəzərinizə çatdıracaq. Və əziz dostlar, keçən həftə gözəl bir festivala paytaxt Bakımız ev sahibliyi elədi və bu festivalın hələ də təəssüratından çıxa bilmirik, bayram avhavası ilə qarşınızdayıq. Və Texnofest Bakıda ilk dəfə Texnofest festivalı keçirildi və sözün əsl mənasında dünya texnologiya nəhənglərinin gözü məhz paytaxt Bakıda oldu. Azərbaycan Türkiyə qardaşlığının bütövlüyünü, yenilməzliyini bir daha bu festival vasitəsilə şahidi oldular və təbii ki, elə ilk məlumatımızı da, ilk xəbərimizi bununla bağlı başlayırıq, dostlar. Texnofest Türkiyədə milli texnologiyaların inkişafında mühüm rol oynayan bir çox qurumun tərəfdaşlığı ilə ərsəyə gələn aviasiya, kosmos və texnologiya festivalıdır. Texnofest Azərbaycan festivalı artıq yekunlaşdı, dostlar. 2018-ci ildən etibarən davamlı olaraq təşkil olunan Texnofest Aerokosmik və Texnologiya Festivalı Türkiyə Respublikası Sənaye və Texnologiya Nazirliyi ilə Səlcuq Bayraqdarın rəhbərliyi etdiyi Türkiyə Texnoloji Takımı T3 vəqfinin təşkilatçılığı ilə həyata keçirilir. Türkiyədən kənarda ilk dəfə məhz Azərbaycanda keçirilən Texnofest Azərbaycan və Türkiyə arasındakı dostluq, qardaşlıq və strateji müttəfiqlik əlaqələrinin növbəti təzahürüdür. Bu, eyni zamanda iki qardaş ölkənin gələcəyə birgə addımlamaq yolunda ötürdüyü mesajdır. Texnofest festivalının Azərbaycanda keçirilməsi innovasiya üfüqlərini daha da genişləndirərək gənclərə özlərini sınamaq, xəyallarını gerçəkləşdirmək üçün yeni imkanlar yaradır. Festival çərçivəsində pilotsuz uçuş aparatları, robotexnika, peyk modelləşdirilməsi və digər sahələr üzrə gənclərə öz bacarıqlarını göstərməyə imkan verib. Ümumilikdə 1000 komanda, 5000-ədək şəxs müraciət etdiyi Texnofestdə Azərbaycanın 52 rayonundan, Türkiyənin isə 40 bölgəsindən gənclər festivalda iştirak üçün qeydiyyatdan keçiblər. Baykar şirkətinin texniki direktoru Səlcuq Bayraqdar bildirib ki, növbəti Texnofest avqust ayında Türkiyənin Samsun şəhərində keçiriləcək. Azərbaycan və Türkiyə istənilən qarşıda duran vəzifəni icra etməyə hazırdır, buna qadirdir. Bizim tariximiz parlaqdır və tariximizin ən önəmli anlarında biz bir yerdəyiz. Türk millətinin qalbindəki Azərbaycan sevdasını kim söküb ata bilir? Qardaşlar arasına kim məsafə qoya bilir? İki qardaşı hangi hudud ayıra bilir? Bu hududu kimlər çizmiş gönlümə? Dar geliyor, dar geliyor qardaşım. Mən dəfələrlə demişəm ki, Türkiyənin artan gücü bizi gücləndirir. Və biz bir-birimizə güc qataraq böyük dünya çapında bir güc mərkəzinə çevrildik. Qarabağ zaferi millətimizin qəhrəmanlıq destanlarının ən son örneğidir. Əziz qardaşım, Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanın Azərbaycan tək deyil, Türkiyə onun yanındadır. Müharibənin ilk saatlarında deməsi bizə əlavə güc verdi.
ruh verdi, inan verdi. Ama henüz önümüzde kat edilecek çok mesafe var. Her hususta olduğu gibi savunma sanayinde de gençlerimizin birikimine, enerjisine, azmine, gayretine güveniyoruz. Teknofest işte bu güvenin sembolü bir etkinlik. Teknofest bizim birliğimizin nöbeti numayişidir, onun tezahürüdür. Teknofest ilm, inkişaf, bilik, teknolojiya bayramıdır. Ve Teknofest'te iştirak eden gençler eminim ki bu tarihi günü her zaman yatta saklayacaklar. Bəli, əziz tamaşaçılar, həqiqətən də qürur verici, fəxr hissi duyulan anlardır, kadrlardır, məqamlardır. Doğrudan da bütün dünyaya Azərbaycan-Türkiyə qardaşlığının yenilməzliyini, bir olduğunu bir daha əyani şəkildə göstərdik bu festival vasitəsilə. Təbii ki, festivalda qalib olan gənclərimiz var. Mükafatlandırma mərasimindən həmin kadrları da izlədiniz hissə-hissə. Bütün qalib olan gəncləri ürəkdən, səmimi qəlbdən təbrik edirik və irəliləyən dəqiqələrdə studiyamızda həmin o qalib gənclərdən biri də olacaq. Bu festival haqqında onun təəssüratlarını ətraflı biləcəyik. Davam edirik, əziz dostlar. Təbii ki, Teknofestdən danışırıqsa, məhz bu Teknofestin ərsəyə gəlməsində birbaşa müstəsnə rolu olan Səlcuq bayraqları da xüsusi vurğulamalıyıq. Məhz onun texnologiyasına, hərb sahəsinə, hərbi sənayeyə gətirdiyi yeniliklər həqiqətən də dünyaya səs saldı. Və Səlcuq bayraqlar elə ötən günlərdə mədəniyyət beşiğimiz Şuşada səfərdə oldu və təbii ki, öz hisslərini, öz təəssüratlarını bizimlə media qurumları ilə bölüşdü və təbii ki, onun ürək sözlərini sizin diqqətinizə çatdıracağım. O, xüsusilə vurğuladı ki, hər kəsə fürsətdə Qarabağ xüsusilə də Şuşanı ziyarət etməyi tövsiyə edirəm. Bunu Türkiyənin Baykar Makina şirkətinin texniki direktoru Bayraktar pilotsuz uçuş aparatının yaradıcısı Səlcuq Bayraktar deyib. Mədəniyyətimizin qədim mədəniyyət mirasından olan Şuşanı ziyarət etdik. Burada təbiətdə nadirən olan yaxamda döş nişanı olaraq taxdığım xarı bülbül gülünü görmək fürsətimiz oldu. Həmçinin xarı bülbül çiçəyini mənə və həyat yoldaşıma hədiyyə etdilər. Onun xatirəsini yaşatmaq üçün gözümüz kimi baxıb saxlayacağıq, deyə bildirib. Bəli, əziz tamaşaçılar, elə Səlcuq bəyin də dilindən bu kəlmələr səsləndi ki, qismət olsun, biz Teknofest festivalını məhz Şuşamızda qeyd eləyək. Belə də olacaq və əziz dostlar, elə Şuşa demişkən, təbii ki, bilirsiniz ki, Cənab Prezident İlham Əliyevin sərəncamı ilə bu il Şuşa ili elan olunub və bununla bağlı bir çox tədbirlər həyata keçirilir, istər Şuşada, istər paytaxt Bakımızda və digər regionlarda. Təbii ki, belə tədbirlərdən biri də deməli Azərbaycan Rəssamlar İttifaqında keçirilib Şuşanın Qədim Məhəllələri adlı fərdi yaradıcılıq sərgisi təşkil olunub. Əməkdaşımız Kəz Quliyev də həmin sərgidə iştirak eləyib. Gəlin görək bizim rəssamlarımız Şuşanın Qədim Məhəllələri adlı bu sərgidə fırça ilə, boya ilə hansı möcüzələr yaradıblar. İzləyək. Müzik
Qarabağın incisi, mədəniyyət paytaxtımız Şuşanın 270 illiyi münasibəti ilə keçirilən layihə və tədbirlər davam edir. Rəssam Rövşən Bayramovun Azərbaycan Rəssamlar İttifaqında baş tutan Şuşanın Qədim Məhəllələri adlı fərdi yaradıcılıq sərgisi də bunlardan biridir. Ümumi sərgidə 45 əsər nümayiş olunur. Birinci dəfə ki, bu əsərlər yeni işləmişəm, birinci dəfə ki, bu sərgidə nümayiş olunur. 30 il ərzində mən Şuşanın məhəllələri, Şuşələri, bütün təbiətin hamısını öz əsərlərimdə qrafikalar və yağlı boyalarda əks etdirmişəm. Əsas məndə Şuşanın qədim küçələri, qədim abidələr və qədim qala divarlardır. Sərgidə iştirak edənlər öz çıxışlarında 30 illik həsrətin sonunda torpaqlarımızın azadlığa qovuşmasının hər bir azərbaycanlı üçün böyük bir sevinc və fərəh hissi olduğunu xüsusi ilə qeyd etdilər. Əslən Şuşadan olan rəssamın da zəfər duyğularını əsərlərində hiss etmək mümkündür. O hər tabloya sənəti ilə yanaşı ürəyini də qoymağı bacarıb. İşğaldan sonra Rövşən müəllim həməşə bizim doğma Şuşamızın rəsmlərinin, əsərlərinin çəkib cəmaatımıza, bizim tədbirlərimizdə həməşə təqdim eləmişik. Şuşanı tanımayan gənclərin, o evləri görməyənlərin hamısı gəlib burada bu şəkilləri görür. Bizim kimi yaşlı nəsillər o şəkillərə baxdıqca o şəkillərin hamısında bir anlıq Şuşaya biz səyahət edirik. Sərgi iştirakçılarının hər biri Rövşən Bayramovun Şuşanın Qədim Məhəllələri adlı rəngkarlıq əsərləri ilə sanki o torpaqları bir daha ziyarət etdilər. Fərdi yaradıcılıq sərgisi qonaqlar tərəfindən böyük maraqla qarşılandı. Çərkəz Quliyev, Orxan Ağazadə, Səhər Çağı. Arzuları, qəlbləri kimi saf olan körpələr, uşaqlar. Biz uşaqlara hər zaman sülh şəraitində yaşamağı, açıq, aydın səma altında yaşamağı arzuluyuruq. Bizim evlatlarımız çox xoşbəxtdirlər ki, belə bir azad ölkədə yaşayıb yaradacaqlar. Uşaqlar, onların əsrarəngiz dünyası, Səhər çağının Qala Dövlət Tarix Etnografiya Qoruğundan yayımlanan buraxılışında. 1 iyun saat 08:30-da Mədəniyyət TV-də. Bəli, əziz tamaşaçılar, maraqlı, məlumat dolu buraxılışımız davam eləyir, və təbii ki, gözəl əhval-ruhiyyədəyik, ab-havadayıq. Bu gözəl əhval-ruhiyyəyə biraz rəngarəngli qatmaq üçün məncə gözəl bir ifa, gözəl bir musiqi dinləmək tam yerinə düşər. Çox gənc və istedadlı ifaçı Nofəl Aslanovu dəvət eləyəcəm studiyamıza, onun ifasını eşidək. Dəniz küləklə oynadı Və şifələklə oynadı Yaşıl çəməndə dalğalı Bu dib çiçəklə oynadı Dəniz o mavi gözlü qız Çaşlı tufanla oynadı Ürəklə canla oynadı Coşdu içində Thank you.
getdi dəniz küləkləri, sustu o mavi gözlü qız, sustu o nəğmə səsləri. Səndə tufanla oynama, səndə tufanla oynama, dəniz kimi coşma gülüm, ay gülüm, coşum için. Təşəkkür edirik. Davam edirik. Əziz tamaşaçılarımız, deməli, sizə nə barədə məlumat verəcəm? Daha doğrusu, hansı xəbər barədə? Şurik. Şurik deyəndə, yaşından asılı olmayaraq deyərdim ki, hər kəsin üzündə bir təbəssüm yaranır. Bəli, sevilən Qafqaz əsri filminin əsrarəngiz bir obrazıdır. Və həqiqətən də çox baməzə, gülməli kadrlardır bu filmə. İllərlə baxılsa da yenə də doymaq olmur sözün əsl mənasında. Davam edirik dostlar. Vernisaj rubrikası gələcək. Rəssamların həyatı, yaradıcılığı ilə maraqlanan insanların ən sevdiyi rubrikalardan biri. Bu dəfə isə François Boucher haqqında məlumat verəcəyik. Rokoko dövrünün parlaq nümayəndələrindən biri. Fransız rəssam François Boucher-dir. 30 may fırça ustasının anım günüdür. Onun çox saylı gravürlər seriyası var. Rəssam dekorativ tətbiqi sənət, dəzgah qrafikasında bir çox örnəklər ərsəyə gətirib. Boucher yaradıcılığında mifoloji, allegorik motivlərə yer də verib. Mifoloji təsvirlərin fonunda antik tikillər göstərilib. Bu rəsimlər parlaq rəng qamması, kompozisiyadakı səhnələrə verilən effektlər sərbəst rəssam manerası ilə seçilib. Yaxmaların işlənməsindəki dinamika Boucher yaradıcılığını səciyyələndirən cəhətlərdən biridir. O, Molière və Ovidinin kitablarına illüstrasiyalar çəkib. Paris Qışqırıqları adlı illüstrasiya silsiləsi də maraqlı işlərdən biridir. Rəssamın əsərləri dünya muzeylərinin incilərindəndir. François Boucher-in avtoportreti Louvre-da sərgilənir. Əsərin adı isə Emalatxanada rəssamdır. Bəli, dostlar, davam edirik. Deməli, mənim kimi yeməyi çox sevən insanlar və xüsusilə də mən degustasiya eləməyi çox sevirəm. Və belə insanlar varsa, diqqətiniz məndə olsun. Kulinariya festivalı keçirilib, müxtəlif ölkələrin nemətləri süfrələrə düzülüb və dadılıb. Bizim əməkdaşımız Nərmin Qocayeva da həmin o festivalda olub. Gəlin görək o festivalda nələr baş verib, hansı təamlar süfrələri bəzəyib. Bakı şəhəri 55 nömrəli tam orta məktəbdə müxtəlif ölkələrin milli mətbəxinin tanındılması məqsədi ilə kulinariya festivalı təşkil olunub. Festival çərçivəsində şagirdlər tərəfindən 16 ölkənin milli mətbəxi və rəqsləri nümayiş olunub. Tədbirdə eyni zamanda onların bir-birindən fərqli adət-ənənələri və tarixi haqqında da qonaqlara məlumat verilib. Bizim bugünkü tədbirimizdə məktəbimizdə təhsil alan xüsusi siniflər, nitqi qüsurlu şagirdlərimiz də fəal iştirak edirlər. Onlar Azərbaycan mətbəxini təmsil edirlər. Festivalımızın məqsədi şagirdlərimizin dünya görüşünü inkişaf elətdirmək, dünya ölkələrinin mədəniyyəti ilə onları tanış etmək, eyni zamanda multikultural dəyərlərin inkişafına töhfə verməkdir.
Festivalda məktəbin müəllim və şagird kollektivi ilə yanaşı, milli mətbəxi nümayiş olunan ölkələrin nümayəndələri də iştirak edib. Təşkil olunan festival qonaqların hər birində xoş təəssürat yaradıb. Bugün burada yapılan yemeklere, sunulan yemeklere bakıyorum. Hepsi birbirinden lezzetli. Bizler de elimizden geldiği kadar destek olmaya çalışıyoruz. Azerbaycan-Türkiye kardeşliğini burada tabii ki şahsım adına ben bir kere daha destekliyorum. İyi ki varsınız, iyi ki varız. Tədbirin keçirilməsində əsas məqsəd dünya ölkələrinin kulinariyası, mədəniyyəti, adət-ənənələrinin təbliği, şagirdlərin dünya görüşünün inkişaf etdirilməsidir. Nərmin Qocayeva, Emin Əhmədzadə, Səhər Çağı. Bəli, davam eləyirik. Səhər-səhər ümid eləyirəm ki, bir balaca iştahsızlıqdan əziyyət çəkən tamaşaçılarım iştahı daha da açıldı bu sujetimizi izləyəndən sonra. Təbiətimiz, yer kürəsinin flora və faunası çox zəngindir, əziz dostlar. Təbii ki, bunu qorumaq da bir insan olaraq hər birimizin vəzifə borcudur. Amma sözün həqiqi mənasında bəzi canlılar var ki, məhz onları da görmək, görüntüləmək çox çətindir. Məhz həmin o heyvanların o görüntülərini əldə eləmək üçün bəzən günlərlə, həftələrlə, aylarla gözləməli olursan. Belə hadisələrdən biri də Qazaxıstanda qeydə alınıb, kameralara çox nadir görünən heyvan qeydə alınıb. Qərbi Altay qoruğunun kameraları çox nadir görünən heyvanı, gəlinciyi qeydə alıb. Görüntülər qoruğun Instagram hesabında yayımlanıb. İşçilərin sözlərinə görə gəlinciklər Altay dağlarının yerli sakinləri olsalar da nadir hallarda görünür. İnsanlardan qaçırlar. Buna baxmayaraq, bəzən qoruq əməkdaşlarının nəzərinə çarpırlar. Bu dəfə isə gəlincik video tələyə düşüb. Latın dilində qulu-qulu adlanan gəlincik, dələkimillər ailəsinin yırtıcı məməlisidir. O, qulu cinsinin yeganə nümayəndəsidir. Latın dilində isə qarınqulu kimi tərcümə olunur. Gəlincik çox cəsarətli heyvandır deyə, qoruğun işçiləri məlumat veriblər. Qeyd edək ki, Marvel filmində X-Men kainatının ən məşhur və özünə yaxşı ad qazandırmağı bacaran qəhrəmanlarından biri Wolverine bu maraqlı heyvanın xüsusiyyətini daşıyıb. Hollywood ulduzu Hugh Jackman'ın canlandırdığı obraz uzun müddət milyonlarla insanın qəlbini fəth edib. Bəli, bu şirin gəlinciyin görüntülərini mən də izləyirdim. Çox maraqlı, həqiqətən də şirin heyvandır. Bəli, əziz dostlar, indi verəcəyim məlumat isə daha çox orta yaş qrupunun nəslinin nümayəndələrini və eyni zamanda yaşlı nəslin nümayəndələrini daha çox sevindirəcək. Bəzi insanların gənclik dönəminə, bəzilərinin isə ola bilər ki, uşaqlıq dövrünü əhatə eləsin həmin bu verəcəyim xəbər. Bəli, həmin o illərdə məşhur bir qrup var idi ki, öz ifaları ilə, səhnə performansları ilə dövrünün ən qabaqcıl öndə gedən musiqiçiləri idi. Söhbət ABBA qrupundan gedir, bəli. Amma bu ABBA qrupu xatirə olaraq qalmadı, dostlar. 36 ildən sonra tam heyətlə ABBA qrupu ictimaiyyət qarşısına çıxıb. İsveçin məşhur ABBA kvartetinin üzvləri 36 ildən sonra ilk dəfə ictimaiyyət qarşısına çıxıblar və qrup Londonda bir sıra holografik şoular təqdim etmək üçün
tam gücü ilə yenidən bir araya gəlib. Konsertlər ABBA-nın 40 ildən sonra Voyage adlı ilk buraxılışına həsr olunub. ABBA Voyage şousu həftədə 7 dəfə Olimpiya parkında xüsusi olaraq tikilmiş ABBA Arena'da nümayiş olunacaq. Konsertdə kvartet üzvlərinin özləri deyil, onların rəqamsal avatarları səhnədə çıxış edəcək. Holoqramlar 1970-ci illərdəki ABBA üzvlərinə bənzəyəcək. Bir saat yarım davam edəcək konsert proqramına İsveç qrupunun 22 xifi daxil ediləcək. Bəli, əziz dostlar, əməkdaşlarımızın həftə içi 5 gün sizin görüşünüzə necə hazırlaşıb gəldiklərinin şahidi olduz kadrlarda. Davam edirik maraqlı məlumatlarımızla. Bilirsiniz ki, paytaxt Bakımız sözün əsl mənasında həqiqətən də günü-gündən gözəlləşir. Həm qədimliyi özündə ehtiva edir, həm də müasirliyi. Bir-birindən gözəl tikillər, arxitektura binaları həqiqətən də göz oxşuyur və bunu istər yerli sakinlər, istər xarici turistlər də qeyd edirlər. Və təbii ki, tarixi binalardan, özündə böyük bir tarixi yaşadan binalardan biri də Akademik Opera və Balet Teatrının binasıdır ki, məhz bu binada da restorasiya işləri görülür və qədimliyi saxlanılmaqla yanaşı yeniliklər də əlavə olunacaq. Akademik Opera və Balet Teatrının binasının damında 19-cu əsrin sonlarına aid orijinal cizgilər üzrə hazırlanmış iki yeni günbəz quraşdırılıb. Bu barədə memar Elçin Əliyev məlumat paylaşıb. O bildirib ki, günbəzlər bir neçə ildən sonra bakılılara tanış olan tünd yaşıl rəng alacaq, mis təbəqələrlə örtülüb. Tarixi binada bərpa işləri davam edir. Fəsadlar bərpa olunur, dam örtüyü tamamilə təmir olunub. Taxta pəncərə və qapılar dəyişdirilir. Teatr mövsümü başa çatdıqdan sonra isə binanın interyerlərində işlərə başlanılacaq. Gələn il işlər tam yekunlaşacaq. İstirahət günlərimizi dəyərli keçirməyin də təbii ki, əla vasitələrindən biri teatrlara, mədəniyyət ocaqlarına üz tutmaqdır və afişa rubrikasından da mədəniyyət ocaqlarımızda baş tutacaq, nümayiş olunacaq tamaşalar haqqında məlumat aldız, əziz dostlar. Biz isə davam edirik, gözəl bir ifa eşidəcəyik. Azərbaycan televiziyasının solisti Zabitə Əliyevanın ifasında.
çaxdı məni. Əhdimizdən dönməz idi, əhdimizdən dönməz idi. Nə sevdaydı yıxdı məni. Sənsiz ilim oldu hədər. İkinci sənət xadimi Azərbaycanın ilk peşəkar kino aktyorlarından biri İsmail Əfəndiyevin xatirə günüdür. Səbuhi, Fətəli xan, O Olmasın Bu Olsun filmləri də çəkilib. Aşım Alalan filmindəki Süleyman obrazı İsmail Əfəndiyevin unudulmaz rollarındandır. O, teatr və kino aktyoru olmaqla yanaşı, həm də teatr və kino rejissoru kimi də fəaliyyət göstərib. Çoxşaxəli yaradıcılığa malik olan sənətkarın filmlərindən, yaratdığı obrazlardan başqa Su haqqında nağıl, Arzu, Axtaran tapar piyesləri, bir neçə ədəbi ssenarisi yadigar qalıb.
Batının görkəmli simalarından olan Mirzə Ələkbər Sabirin doğum günü 30 maydır. Sabirin Hopopnama adı ilə tanınan şeir kitabı realist ədəbiyyatımızın gözəl nümunəsi, milli bədii fikrin böyük abidəsidir. Şair Molla Nəsrəddin ədəbi məktəbinin nümayəndələrindən biri kimi Şərqin bir çox ölkələrindəki ədəbi inkişafa təsir göstərib. Onun əsərləri dövlət varidatı elan edilən müəlliflərin siyahısına daxil edilib. Görkəmli coğrafiyaşünas Azərbaycanda Okeanologiya Məktəbinin banisi, ictimai xadim Qasım Gülün xatirə günüdür. Qasım Gül 100-dən artıq elmi əsərin və 5 tədris kitabının müəllifidir. Azərbaycanda fiziki coğrafiya üzrə ilk orta məktəb dərsliyi onun tərəfindən hazırlanıb. Onun şərəfinə adlandırılan Professor Gül bərəsi 1986-cı ildə Xəzər dənizində üzür. Əməkdar mədəniyyət işçisi, şair, publisi, ssenari müəllifi Fikrət Sadıq tarixin bugünü dünyaya gəlib. Fikrət Sadıq klassik şeirlərlə yanaşı heca vəzinində və sərbəst üslubda da uğur qazanıb. O, Əli Kərim və Rəsul Buruza yaradıcılıq üslubundan məharətlə bəhrələnə bilib. Şeirləri konkretlik, az sözlə böyük mənalar ifadə etmək kimi xüsusiyyətləri ilə fərqlənir. Sənətkar 20-dən artıq kitabın, çoxsaylı tərcümələrin, cizgi və sənədli film ssenarilərinin müəllifidir. Tanınmış naşir və ictimai xadim Əjdərxan Babayev tarixin bugünü xatırlanır. 10 ciltlik Azərbaycan ensiklopediyası və 50 ciltlik Dünya Uşaq Ədəbiyyatı Azərbaycan dilində Dünya Ədəbiyyatı kitabxanasının ilk 30 cildinin işıq üzü görməsi Əjdərxan Babayevin adı ilə bağlıdır. Davam edirik, əziz tamaşaçılarımız, sizə dünyada və ölkədə baş verən mədəniyyət xəbərləri ilə yanaşı maraqlı xəbərləri də nəzərinizə çatdırırıq. Heyvanlar aləmini quruda və suda yaşayanlar olaraq iki hissəyə bölsək, deməli, quruda yaşayan heyvanlar üçün yırtıcı və heyvanların kralı şir, suda yaşayanlar üçün isə okeanların, dənizlərin şahını köpək balığı hesab etmək olar. Bəli, balıqçıların toruna isə nəhəng köpək balığı düşüb İndoneziyanın qərbi Sumatra bölgəsində. Deməli, sahilə çıxan köpək balığının uzunluğu 6 metr təşkil edib. Hadisə sahildə gəzişən və balıq ovu həvəskarlarının marağına səbəb olub və hal-hazırda da o görüntüləri görürsüz. Normalda olan köpək balıqlarından daha böyük və daha yırtıcıdır. Əziz tamaşaçılarımız, buraxılışımız davam edir və saatımız 9 tamamı göstərir. 9 tamamdırsa, deməli, nədir? Mədəniyyət xəbərlərinin tam zamanıdır. İzləyək birlikdə. Bugün onları Azərbaycan xalqının fəxri, dövlətinin qürur mənbəyi edən vətəninə olan bağlılıqlardır. Ölkəsinin ərazi bütövlüyünü təmin etmək məqsədi ilə göstərdikləri iradə, əzm və şücaətdir. Bu amal uğrunda canlarından belə keçməyə hazır olmalarıdır. 44 günlük vətən müharibəsinin iştirakçılarından olan Zaur Bağırovla Heydər Əliyev sarayında 2-ci Qarabağ müharibəsi döyüşçülərinin iştirakı ilə keçirilən konsertdə həmsöhbət olduq. Deyir ki, hərbini seçməsinin əsas səbəbi torpaqlarımızın işğal altında olması idi. 12 il bu müharibəyə hazırlaşıb ki, zamanı gələndə o da vətən qarşısında borcunu verə bilsin. Şuşanın bir atlığında yaralanmışam hələ ki. Çox istərdim ki, Şuşa döyüşlərində iştirak edeyim. Yəni, Şuşa döyüşləri ən arzuladığım döyüş, çox gözəl döyüş olur orada. Necə bir hərbisinin həvəsi necər olar. Yəni, o əməliyyat elə bir möhtəşəm alınıb ki, özüm çox istərdim ki, o əməliyyatda iştirak edeyim, bir xüsusi təyinatlı olaraq. Çünki o xüsusi təyinatlıların, belə deyək, bir, necə deyim, şeydə bir tapşırığı idi o. Yəni, elə gözəl hazırlamışdı o tapşırıq. Yəni, o qədər hesablanmış, vaxt belə hesablanmış ki, yəni, orada səhv ola bilməzdi.
Konsertdə qazilərimiz musiqi sahəsindəki bacarıqlarını da nümayiş etdirdilər. Müxtəlif musiqi alətlərində ifadə edənlərlə yanaşı, bədii qiraət bacarığı olan qazilərimiz şeirlər səsləndirdilər. Musiqili gecədə tanınmış incəsənət xadimləri ilə duetlər təqdim edən müharibə iştirakçılar da var idi. Demək olar ki, 40 nömrədən ibarət klasik musiqi, şeir, Azərbaycan musiqisi, ifaçılıq, yəni rəqs, bizim orkestrin müşahidəti ilə gənclər çıxış edəcəklər. Bu doğrudan da çox vacib bir şeydir, çünki müharibənin iştirakçıları bu günləri bizim sıralarımızda olmalıdır, cəmiyyətdə olmalıdır. Konsertdə Azərbaycan Dövlət Filarmoniyasının Xalq Çalğı Alətləri Orkestri, Dövlət Mahnı və Rəqs Ansambılı, Müdafiə Nazirliyinin tabelində olan Hərbi Hava Qüvvələri Orkestri, tanınmış incəsənət xadimləri, eləcə də Azərbaycan Dövlət Memarlıq İnşaat Universitetinin tələbə heyəti çıxış etdi. Konsertdən əldə edilən gəlir Yaşat Fonduna iadə ediləcək. London Olimpiya Parkında xüsusi olaraq tikilmiş ABBA Arenada kvartet üzvlərinin özləri deyil, onların rəqəmsal avatarları səhnədə çıxış ediblər. 1970-ci illərdəki ABBA üzvlərinə bənzəyən holoqramlar vasitəsilə qrupun 22 iti təqdim olunub. ABBA qrupu üçün rəqəmsal kostyumlar İtaliya moda evi Dolce & Gabbana tərəfindən hazırlanıb. Səhnədəki avatarımı görəndə köhnə xatirələrim canlandı. Sanki səhnədəki bu obraz mən oynarmışam kimi canlı idi. Konsert proqramı ABBA-nın 40 ildən sonra Voyage adlı ilk buraxılışına həsr olunub. Rəngarəng repertuara malik konsert ABBA pərəstişkarları tərəfindən böyük maraqla qarşılanıb. Bu, əsl ABBA ailəsi bayramı idi. Hisslərimi sözlərlə ifadə etmək çox çətindir. Mən bura bir daha gələcəm. ABBA Voyage şousunun bir həftə davam etdirilməsi nəzərdə tutulur. Davam edirik dostlar. Az əvvəl qeyd elədik ki, bugün çox maraqlı özəl xüsusi qonaqlarımız var və nəhayət o məqam yetişdi. Qonaqlarımızı sizə təqdim edirəm. Mərakeş Krallığının Azərbaycan Respublikasındakı fövqəladə və səlahiyyətli səfiri Məhəmməd Adil Embarç, Mərakeşli dünya şöhrətli fotoqraf Məhəmməd Tazi və Azərbaycan televiziyasının əməkdaşı tərcüməçi Nigar xanım Hidayətzadə. Xoş gəlib, səfa gətirmisiniz. Welcome. Hello. Thank you. How are you? Good. Thank you so much. Biz də əlayıq. Sizi gördük, daha yaxşı olduq. Və istəyirəm, cənab səfir, ilk olaraq sizdən başlayım. Hazırda Azərbaycan və Mərakeş arasında mədəni əlaqələri hansı səviyyədədir? Necə ifadə edərdiniz? We would like to start by asking you currently in which level is the relationship between Azerbaijan and Morocco? Let me first of all thank you very much for having us today. This is a special day and we're happy to be here. Would like to express our congratulations to the Azerbaijani people, Azerbaijani brothers, for the Republic Day. So happy Republic Day. As far as the relations between Azerbaijan and Morocco are concerned, the relations are at the, we consider that at a top level. Both at the political, the cultural relations are really at the top level. Əvvəlcə mən bizi burada qəbul etdiyiniz üçün təşəkkür etmək istəyirəm və mən bütün Azərbaycanlı dostlarımı bugün Respublika günü münasibəti ilə təbrik etmək istəyirəm. Və mən qeyd etmək istəyirəm ki, hal-hazırda Mərakeş və Azərbaycan münasibətləri ən yüksək səviyyəsindədir. Həm siyasi, həm də mədəni cəhətcə biz ən yaxşı mərhələmizdəyik. We have to work a little more on the economic aspect because there are lots of potentials, and soon we will probably have an important visit to Morocco, and we look forward to a business delegation to visit Morocco inshallah soon. Biz həmçinin biraz da üstündə işləməliyik iqtisadi cəhətcə, çünki bizim böyük iqtisadi potensialımız var. Qısa bir zamanda bizim Mərakeşə səfərimiz olacaq və orada biz delegasiyalarla iqtisadi münasibətləri müzakirə edəcəyik. Nə gözəl, nə maraqlı. Və qeyd eləmişsiniz ki, Bakı gözəl və həyat dolu şəhərdir. Nədir Bakıda sizi özünə çəkən o məqam, o nüanslar?
You have mentioned that Baku is beautiful and lively area. What makes this special Baku special for you? Baku is a lovely city. It's very vibrant. It has a very vibrant cultural life. It's so good to be here. I feel like I'm this is my second home. I have so many friends at all levels, both at the political level, at the cultural level, at the museums. Except for this period of COVID, which we want to turn the page of the COVID period, but it's the life in Baku is really something we really enjoy. Qeyd etmək istəyirəm ki, Bakı çox canlı və həyat dolu bir şəhərdir. Mənim burada bir çox fərqli dostlarım var, həm siyasi, həm mədəni, həm muzeylərdən. Yəni, mən burada özümü çox yaxşı hiss eləyirəm və qeyd etmək istəyirəm ki, COVID dönəmi, pandemiya dövrünü ötürsək, biz qeyd etmək ola bilər ki, burada Bakı çox gözəl bir şəhərdir. Baku is a safe city. This is very important. You go out in the evening, at night, at any time of the day, Baku, you're safe. You can enjoy restaurants and places, and you can enjoy cultural life. And I think what the most important thing, what makes Azerbaijan or Baku a beautiful city, it is the people of Baku. Ən əsası da buradadır, odur ki, Bakı təhlükəsiz bir şəhərdir, bəli. Biz istədiyimiz vaxt, axşam vaxtı çıxa bilərik, küçələri gəzə bilərik və biz burada çox təhlükəsiz hiss eləyirik özümüzü. Restoranlara, kafelərə dolaşırıq və buranı belə edən buranın insanlarıdır deyə düşünürəm. Təşəkkür eləyirik bu o gözəl sözlər üçün və istəyirəm bizim dünya şöhrətli fotoqrafımız Məhəmməd bəyə müraciət eləyim. Bakıda sərginiz baş tutdu və iyunun 5-inə kimi davam eləyəcək bu sərgi. Sərgi haqqında istəyirəm fikirlərinizi öyrənim. Your exhibition was held in Baku and it will continue until the June 5. And we ask you about your opinions on this exhibition. Yes, first of all, I want to thank you for inviting me in your TV. And I was very impressed, really, I was very impressed when I saw the people who comes to the exhibition. They was very attracting by the photos, by the cultures in Africa. Tamaşaçılarımızda görür həmin əsərləri. They are also seeing your paintings, also your art. Yes, yes. And they was very curious. They comes to me to ask and have more informations, and I was very happy to see people who comes give this important to the arts and to discover a new culture. Əvvəlcə məni bura dəvət etdiyin, televiziyanıza dəvət etdiyin üçün təşəkkürümü bildirirəm və mən qeyd etmək istəyirəm ki, bu mənə çox xoş təəssüratlar bağışladı. Çünki mən sərgi müddətində insanlar gəlirdilər və çox böyük maraq var idi və məndən əsərlər haqqında daha dərin məlumatlar soruşmağa başlayırlar və bu mənə çox xoş təsir bağışladı və mən çox sevindim belə olmağına. Bu sərgi haqqında da geniş müzakirə eləyəcəyik. Mən bilirəm ki, cənab səfir Azərbaycan musiqisini çox sevir və xüsusilə bizim dahi bəstəkarımız Qara Qarayevin repertuarını. Bu barədə də sizin fikirlərinizi eşidəcəyik, amma istəyirəm ki, təbii ki, elə bu məqamda gözəl bir Azərbaycan musiqisi eşidək. Fəqan Həsənlinin ifasında. Bizim piyanoçumuz, buyursun. As we know, you are really into Azerbaijani music, and we will talk about the Qara Qarayev and others, but right now we will hear Mr. Fagan. He will perform in the piano. Thank you. Thank you. Thank you. Thank you.
Təşəkkür edirik Fəqan bəy. Çox gözəl ifa idi. Və cənab səfir, elə ifa ilə bağlı istəyirəm mövzumuzu davam elətdirək. Azərbaycan musiqisi cənab səfirin ruhunu oxşuyur və xüsusilə də Qara Qarayev repertuarı. You're really into Azerbaijani music, as we heard, especially the Qara Qarayev's music. Can you please give us some information about it? Well, I like Qara Qarayev, and I like all the musicians. It's you know, Hacı Beyli, Qara Qarayev, Magomayev, and even the Mugam music. All the music I discovered something. Quite interesting. There are many similarities with Morocco, but also very interesting parts of the Azerbaijani culture that is experienced to this noble art of music. Mən Qara Qarayev daxil olmaqla bütün Azərbaycanın musiqiçilərini sevirəm. Bura Üzeyir Hacıbəyov, Qara Qarayevin özü, Maqamayev bunlar daxildir və mən eyni zamanda Muğam musiqisini də çox sevirəm. Burada bizim Mərakeş musiqisi ilə çox bənzərlik var. Eyni zamanda Azərbaycanın özünün mədəniyyətini əks etdirən bir xüsusi fərqlilik, incəsənət də var burada. I like for many maybe the whole repertoire of Qara Qarayev, but also the Seven Beauties, which is a you know, the piece about the poem of the famous Azerbaijani poet Nizami Ganjavi, that is that talks about the Seven Beauties, and one of them being a Moroccan lady. So that what makes me also get more interested into the music of Qara Qarayev. Mən əlbəttə ki, Qara Qarayevin bütün repertuarlarını sevirəm. Sadəcə olaraq bundan əlavə qeyd edə bilərəm ki, Azərbaycanın məşhur şairlərindən Nizami Gəncəvinin 7 gözəl əsərini də mən çox sevirəm. Çünki onun bir hissəsi Mərakeşli insanlar, Mərakeşli qadınlar haqqında danışıldığı üçün mənim daha çox diqqətimi çəkir ki, yəni burada bizim mədəniyyətimiz də əks olunub. And Qara Qarayev is this transition between the Oriental culture and the Western culture, the classic music, but which has an Oriental spirit in it. And this is what Azerbaijan is all about. It's a gateway, it's a platform. Just like Morocco, we consider it as a platform, as a gateway between different cultures. Azerbaijan has also this, this vocation. Azərbaycan burada mərkəzi xüsusiyyət daşıyır. Həm şərqin, həm qərbin arasında körpü olmaqla mədəniyyətləri əks etdirir. Eyni necə ki biz Mərakeşi bir körpü kimi hesab edirik şərq və qərb arasında, Azərbaycan da eyni şəkildə bizim gözümüzdə mərkəzi xüsusiyyət şərqlə qərb arasında bir sintez var da. Bəli. Bir mərkəz xüsusiyyətini daşıyır. Nə gözəl. Məhəmməd bəy, siz regionları gəzmisiniz, Azərbaycanın digər regionlarını. Nədir diqqətinizi çəkən orada və bir çox şəkillər çəkmişsiniz Azərbaycan regionları ilə bağlı. Nədir orada diqqətinizi çəkən məqamlar, nüanslar? Bu barədə fikrinizi eşidək. Mr. Mohammed, you have been to Azerbaijani regions and you have taken a lot of photos. So especially what are the nuances that take you or draw your attention there in Azerbaijani regions, also in the photos? I can say every part of Azerbaijan that I saw was very beautiful, was and interesting to capture. I like to take a photo of architecture and for nature, people, and I found in every city that I visited, I found something very interesting and very beautiful to capture. And I can say, for the first time that I come to Azerbaijan, I really fall in love with your country. I was very surprised to see this beautiful country, how it's beautiful, how it's safe. And unfortunately, I have just a limited time to visit Azerbaijan, but I definitely will come again to have more time to take more photo.
Mr. Məhəmməd Tazi qeyd edir ki, Azərbaycanın hər bir bölgəsi çəkməyə, qeydə almağa dəyərdir. Mən bura gəldiyim andan bəri regionlara getdim və gördüm ki, hər bir şey çox gözəldir. Məsələn, mən burada əsasən təbiət, memarlıq abidələrini və insanları çəkdim, qeydə aldım və mən bura gəldiyim andan bu ölkəyə aşıq oldum və düşündüm ki, bura necə gözəl, necə təhlükəsiz bir şəhərdir. Deyib ki, mənim burada vaxtım qısadır, limitlidir, amma mən inanıram ki, mən yenidən bura qayıdacam və yenidən... Hansı regionları gəzib? In which regions have you been? I was in Şəki. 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 Fotolardan da gördük. We saw in the photos. Yes. And Gəncə. İki şəhərdə olub, belə deyək, iki regionumuzda olub. Bəli, Şəki və Gəncədə. Hə, hələ gəlməli, gəzməli, görməli çox yerlər var. There are a lot to see here. Yes, yes, yes. That's why I was really frustrated to don't have much time to see more things. I know that there is a lot of things to see and to discover in your beautiful country. And that way I definitely will come again and again. Mən çox məyus oldum ki, sadəcə bir neçə yerə gedə bildim. Amma mən düşünürəm ki, mən bura yenidən bir daha gəlib görəcəm. Mütləq gəlin, bizim xalqımız qonaqpərvər xalqdır. Come here or people are hospitable. Sizi hər yeri gəzdirəcəklər, hər şey haqqında tanış eləyəcəklər sizi. They will make you travel everywhere and they will introduce you to everything in Azerbaijan. Thank you. And I want to say that Azerbaijani people is very lucky. Azərbaycan xalqı çox şanslıdır. Because we have very unique people that deserve to be visited from all over the world. You have, like Mr. Ambassador said, a very important thing in your country is the safety and the kindness of people, the beauty of your nature. What we need more than that. Və mən onun da əlavə etmək istəyirəm ki, Azərbaycan xalqı çox şanslıdır burada olmaq və bütün dünyadan insanlar gəlib buranı görməlidirlər. Çünki buranın xüsusi insanları var və eyni zamanda da Cənab Səfir qeyd etdiyi kimi ən əsas məqamlardan biri də təhlükəsizlikdir. Buradakı insanlar, buranın təhlükəsizliyi bizə bundan başqa nə ehtiyac ola bilər ki? Təşəkkür edirəm. Və cənab səfir, sizin geyiminizi çox bəyəndim. Bu, Mərakeş xalqına məxsus bir geyimdir, hə? We really liked your costume. Is it the national, traditional Moroccan costume? It is part of a region. It's a regional costume. It's people use it down south in the desert areas in the south of Morocco. But we have an official costume. It's this one is called Draa. It's a bit difficult. Draa, that's very good. And there is the Jillaba. Jillaba. And Tarbush, red Tarbush. Tarbush. Yeah, that's the different thing. That's the national one. But this one is also national, but it's more for the south of Morocco. Mənim hal-hazırda üzərimdə olan geyim əsasən millidən daha çox regional bir geyimdir. Bu, Marrakeşin cənubunda insanlar səhra bölgəsində əsasən geyinirlər. Bundan əlavə qeyd etdiyimiz geyimlər də var ki, onlardan biri Draa, o bizim rəsmi geyimimizdir və ondan sonra qeyd etdiyi geyim isə o artıq milli geyim hesab olunur. Yəqin ki, tanış olmuşsunuz, Azərbaycanın da milli geyimləri var və müəyyən bölgələrdə bu milli geyimlər də eynəsizdə olduğu kimi bir-birindən fərqlənir. As you know, maybe Azerbaijan also has traditional clothes, traditional yes. costumes, and in different regions it differs from region to region. Exactly. If I wear Azerbaijani clothes, people will think I am Azerbaijani because I look Azerbaijani. Əgər Azərbaycan geyinsəm, insanlar düşünür ki, mən Azərbaycanlıyam, çünki mən Azərbaycanlıya oxşuyuram. So that's why I wear Moroccan clothes, people will know I am not from Azerbaijan. Ona görə mən Marakka geyimi geyindim ki, insanlar bilsinlər ki, mən Azərbaycandan deyiləm. Siz bizim üçün doğmasız həqiqətən və elə Azərbaycanla Mərakeş arasında oxşarlıqlara istəyirəm.
istəyirəm toxunaq. Təbii ki, fərqli məqamlar da var. Və bir nüans da var ki, Mərakeşlilər də çayı çox sevir, Azərbaycanlılar da. We would like to talk about the similarities between Azerbaijanis and Moroccans. Also, Moroccans love teas as well as Azerbaijanis. Oh, there are many similarities between the two countries. I think although we are quite far apart geographically speaking, but we have so many things in common. Əlbəttə ki, bizim çox oxşarlıqlarımız var. Baxmayaraq ki, biz geografik cəhətcə biraz uzaqdayıq, amma bizim ortaq cəhətlərimiz xeylidir. I think one of the most important things we have to be proud of, both Azerbaijan and Morocco, is our open mentality and our spirit of tolerance. Bizim həm Mərakeşi, həm Azərbaycanlıların fəxr ediləsi bir cəhətlərindən biri də odur ki, bizim açıq mentalitetimiz və toleransımız var bütün dünyaya qarşı. In Azerbaijan, you have something very important that you call multiculturalism. The same thing for Morocco. We have a very tolerant society and we respect the difference of cultures, of civilizations, of religions. Sizdə Azərbaycanda bir ifadə var, multikulturalizm və bizdə də, Mərakeşdə də biz ona tolerans deyirik ki, biz bütün cəmiyyətlərə, bütün fərqliliklərə hörmət edirik və tolerans göstəririk. Just like Azerbaijan, we are also proud of our cuisine and we'll probably have other opportunities to not only talk about the cuisine but try it. And the tea, the Moroccan tea, is something very interesting. It's different than the Azerbaijani tea. It's the main ingredient is green tea. It's not black tea. Mm-hmm. And it is used. There are four ingredients: tea, water, sugar, and nana, mint. Yes, those are the basic ingredients. There are more ingredients that can be make tea more elaborate, but these are the four main ingredients. Mərakeş mətbəxi özünə məxsusluğu vardır. Biz öz Mərakeş mətbəxini qeyd edə bilərik. Eyni zamanda necə Azərbaycan mətbəxinin özünün xüsusiyyətləri vardır. Amma çaya gəldikdə Mərakeş çayı biraz fərqlidir. Bizdə əsas yaşıl çaydır. Qara çay deyil, yaşıl çaydır. Və bizdə çayın əsas dörd elementi var. Yəni, yaşıl çay, su, şəkər və nanə. Və Azərbaycan mətbəxindən danışırıqsa, biz günlərlə danışa bilərik. If we talk about Azerbaijan cuisine, we can talk for days. Oh, yes. Məhəmməd bəy, baxıb Azərbaycan mətbəxi, yəqin ki, dadmamış olmaz müxtəlif təamlarda. Have you tasted Azerbaijan kitchen, Azerbaijan meal? Yes, I just start to taste some meals, but I loved the Azerbaijani tea. It's different, but it tastes very, very nice. Əlbəttə ki, mən yeni başlamışam Azərbaycan mətbəxi ilə tanış olmağa, Azərbaycan yeməklərini dadmağa, amma mən qeyd etmək istəyirəm ki, əsas Azərbaycan çayıdır. Fərqlidir, amma çox gözəldir. Mən sizə bir şey deyim ki, siz məhz Azərbaycan mətbəxinin arxasıca getsəz, fotoqrafiya yaddan çıxacaq. If you go after the Azerbaijan cuisine, you will forget about the photograph. Yeah, for sure. And gain weight. Yes. And gain weight. Gain weight. Because so tasty. Çünki çox dadlıdır. Təşəkkür edirik. Sizi ölkəmizdə yenidən gözləyirik. Uğurlar arzulayırıq sərgilərinizə. We are waiting for you in our country again. Thank you. And we wish you good luck in your exhibition. Thank you very much. Cənab Səfir, sizə də təşəkkür edirik. Minnətdarıq bu gözəl münasibətə görə. Sizi studiyamızda görməkdən çox məmnun olduq. We are really grateful for your this attitude and we are really happy to see you in our studio, in our television. Thank you so much. Thank you. Nigar xanım, təbii ki, sizə də təşəkkür edirik. Və sonda bizim gözəl ifaçımız, piyanistimiz Fəqan Həsənliyə təşəkkür edirik və Üzeyir Hacıbəyli musiqisindən Cəngi ifasını səsləndirəcək. We will hear Cəngi from Üzeyir Hacıbəyov. Thank you.
Bəli, əziz tamaşaçılarımız, 1 iyun tarixində səhər çağını izləməyi unutmursunuz. Körpələrimiz üçün xüsusi buraxılışımız olacaq və onları xüsusi olaraq təbrik eləyəcəyik. Buraxılışımız isə davam eləyir. Bilirsiniz ki, bizim əməkdaşlarımız harada yeniliklər gördü, tez o yenilik haqda ya maraqlı sujet hazırlayırlar, yelə bəzən də elə hadisə yerindəcə bizi tanış eləyirlər hadisə ilə bağlı. Deməli, bu il az öncə də qeyd etdik ki, cənab prezidentin sərəncamı ilə Şuşa ili qeyd olunur və bununla bağlı bir çox tədbirlər görülür və bu tədbirlərin də böyük bir qismi Mədəniyyət Nazirliyinin öhdəliyinə düşür və Mədəniyyət Nazirliyinin Şuşa ilinə tövbə olaraq Vətənin özü tarixin gözü ilə layihəsinə start verməsi ilə bağlı əməkdaşımız Çərkəz Quliyevə bağlanacağıq və geniş ətraflı məlumatı o bizə çatdıracaq. Sabahın xeyir olsun, Çərkəz. Salam, sabahınız xeyir. Sizin də bildirdiyiniz kimi hazırda biz Mədəniyyət Nazirliyindəyik və Mədəniyyət Nazirliyinin özünün təşkilatçılığı ilə keçirilən layihələrdən biri ilə bağlı məlumat verəcəyik. Bu layihə Vətənin özü, tarixin gözü adı altında keçiriləcək və bu məlumatı isə bizə Mədəniyyət Nazirliyinin əməkdaşı Leyla Sarabi verəcək. Salam Leyla xanım, istərdik ki, bu layihə ilə bağlı bizə məlumat verəsiniz. Salam, sabahınız xeyir olsun. Bəli, Mədəniyyət Nazirliyi Şuşa ili ilə əlaqədar növbəti töhfəsini təqdim edir. Vətənin özü, tarixin gözü ilə layihəsi. Mütəmadi olaraq biz Şuşaya səfərlər edəcəyik, foto şəkillərini çəkəcəyik. Bizim gözəl tarixi məkanlarımızın, muzeylərimizin və bir sıra digər mədəni obyektlərimizin, daha sonra isə işğaldan sonra və işğaldan əvvəlki fotoları müqayisə edərək onun haqqında qısa məlumatla bir yerdə sosial hesablarımızda paylaşım edəcəyik. Aydındır. Bu layihə ilə verdiyiniz məlumatlar üçün təşəkkür edirik. Çox sağ olun. Xatırladaq ki, biz Mədəniyyət Nazirliyində idik və müsahibim Leyla xanımdan bu layihə ilə bağlı məlumatlar əldə etdik. Bizdən sizdə. Təşəkkür edirik Çərkəz və uğurlar arzulayırıq bütün Mədəniyyət Nazirliyinin kollektivinə. Və istəyirik ki, dostlar, yenidən Nofəl Aslanovun ifasında gözəl bir musiqi dinləyək. Buyursun. Gər Xocalı Şuşa Laçılı Dünyadan gözəl Cənnət məkanı Səninlə bağlıdır Ömrüm zamanı Yaşa
acıdır düzü. Yaşa Qarabağım, Azərbaycanım. Şəhidlərin qanı qalmadı yerdə. Ruhları şad olur indi göylərdə. Qələbə səslənir vətəndə eldə. Yaşa Azərbaycan və Türkiyə istənilən qarşıda duran vəzifəni icra etməyə hazırdır, buna qadirdir. Bizim tariximiz parlaq və tariximizin ən önəmli anlarında biz bir yerdəyik. Türk millətinin qalbindəki Azərbaycan sevdasını kim söküb ata bilir? Qardaşlar arasına kim məsafə qoya bilir? İki qardaşı hangi hudud ayırabilir? Bu hududu kimler çizmiş gönlüme? Dar geliyor, dar geliyor kardeşim. Ben defalarla demişim ki, Türkiye'nin artan gücü bizi güçlendirir. Ve biz birbirimize güç katarak büyük dünya çapında bir güç merkezine çevrildik. Karabağ zaferi milletimizin kahramanlık destanlarının en son örneği. Aziz kardeşim, Sayın Cumhurbaşkanı Recep Tayyip Erdoğan'ın Azerbaycan tek değil, Türkiye onun yanındadır. Muharibenin ilk saatlerinde demesi bize elave güç verdi, ruh verdi, inan verdi. Ama henüz önümüzde kat edilecek çok mesafe var. Her hususta olduğu gibi savunma sanayinde de gençlerimizin birikimine, enerjisine, azmine, gayretine güveniyoruz. Teknofest işte bu güvenin sembolü bir etkinlik. Teknofest bizim birliğimizin növbəti nümayişidir, onun təzahürüdür. Teknofest ilm, inkişaf, bilik, texnologiya bayramıdır. Və Teknofestdə iştirak edən gənclər əminəm ki, bu tarixi günü hər zaman yadda saxlayacaqlar. Bəli, əziz tamaşaçılar, bu möhtəşəm festivalın o qürur verici hisslərini bu gün də yaşayırıq və istəyərdim ki, bu təkrar məlumatı bir daha diqqətinizə çatdırım ki, ötən həftə Bakımız Teknofest 2022-yə ev sahibliyi etdi. Teknofest Türkiyədə milli texnologiyaların inkişafında mühüm rol oynayan bir çox qurumun tərəfdaşlığı ilə ərsəyə gələn aviasiya, kosmos və texnologiya festivalıdır. Teknofest Azərbaycan festivalı ötən həftə artıq yekunlaşdı. 2018-ci ildən etibarən davamlı olaraq təşkil olunan Teknofest, Aerokosmik və Texnologiya Festivalı Türkiyə Respublikası Sənaye və Texnologiya Nazirliyi ilə Səlcuq Bayraqdarın rəhbərlik etdiyi Türkiyə Teknoloji Takımı T3 vəqfinin təşkilatçılığı ilə həyata keçirilir. Türkiyədən kənarda ilk dəfə məhz Azərbaycanda keçirilən Teknofest Azərbaycan və Türkiyə arasındakı dostluq, qardaşlıq və strateji müttəfiqlik əlaqələrinin növbəti təzahürüdür. Bu, eyni zamanda iki qardaş ölkənin gələcəyə birgə addımlamaq yolunda ötürdüyü mesajdır. Teknofest festivalının Azərbaycanda keçirilməsi innovasiya üfüqlərini daha da genişləndirərək, gənclərə özlərini sınamaq, xəyallarını gerçəkləşdirmək üçün yeni imkanlar yaradır.
Festival çərçivəsində pilotsuz uçuş aparatları, robotexnika, peyk modelləşdirilməsi və digər sahələr üzrə gənclərə öz bacarıqlarını göstərməyə imkan verib. Ümumilikdə 1000 komanda və 5000-ədək şəxs müraciət etdiyi Texnofestdə Azərbaycanın 52 rayonundan, Türkiyənin isə 40 bölgəsindən gənclər festivalda iştirak üçün qeydiyyatdan keçiblər. Baykar şirkətinin texniki direktoru Selcuk Bayraqdar bildirib ki, növbəti Texnofest avqust ayında Türkiyənin Samsun şəhərində keçiriləcək. Tam bağımsız Türkiye'min ay yıldızlı festivali. Davam edirik. Dostlar, 21-ci əsrdə yaşayırıq, texnologiya əsrində yaşayırıq. Bütün texnologiya nəhəngləri bir-biri ilə rəqabət aparırlar sözün əsl mənasında və texnologiya barəsində üstün olan belə deyə, ölkələr, şirkətlər daha qalib sayılır və ona görə də təbii ki, texnologiya şirkətləri arasında da böyük rəqabət var və Amerika Birləşmiş Ştatları da bu texnologiya nəhənglərindən biridir ki, dünyanın ən kiçik robotunu icad ediblər. Yarım millimetrlik robot hazırlanıb dostlar. Science Robotics jurnalında dərc olunan yazıya əsasən Amerika Birləşmiş Ştatlarının İllinois ştatının Şimal-Qərb Universitetinin mühəndisləri dünyanın ən kiçik distant idarə etmə robotunu icad ediblər. Qeyd edək ki, robot dar yerlərdə hərəkət etməsi və uzaqdan idarə edilmə qabiliyyəti ilə fərqlənir. Alimlər bu robotların hazırlanmasına il yarımdan artıq vaxt sərf edildiyini bildiriblər. Bəli dostlar, bir zamanlar şəkil çəkilən telefon və yaxud da ki, müxtəlif proqramlar həyata, yəni proqramlar vasitəsilə işimizə asanlaşdıran telefon bizə xəyal görünürdüsə, artıq bu çox sadə, hətta həyatımızın bir parçasına çevrilib və zaman keçdikcə də texnologiyanın inkişafı, indi təzə ixtiralar bizi təəccübləndirsə də, müəyyən bir zamandan sonra bizə adi gələcək. Məlumatlarımızla davam eləyirik. Deməli, Şuşanın qədim məhəllələri adlı fərdi yaradıcılıq sərgisi keçirilib Azərbaycan Rəssamlar İttifaqında. Rəssam Rövşən Bayramovun sərgisi. Əməkdaşımız Çərkəz Quliyev də orada iştirak edib. Sərgi ilə bağlı gələn ətraflı məlumatı onun sürətindən alaq. Qarabağın incisi, mədəniyyət paytaxtımız Şuşanın 270 illiyi münasibəti ilə keçirilən layihə və tədbirlər davam edir. Rəssam Rövşən Bayramovun Azərbaycan Rəssamlar İttifaqında baş tutan Şuşanın qədim məhəllələri adlı fərdi yaradıcılıq sərgisi də bunlardan biridir. Ümumi sərgidə 45 əsər nümayiş olunur. Birinci dəfə ki, bu əsərlər yenişləmişəm, birinci dəfə ki, bu sərgidə nümayiş olunur. 30 il ərzində mən Şuşanın məhəllələri, Şuşələri, bütün təbiətin hamısını öz əsərlərimdə qrafikalar və yağlı boyalarda əks etdirmişəm. Əsas məndə Şuşanın qədim küçələri, qədim abidələr və qədim qala divarlardır. Sərgidə iştirak edənlər öz çıxışlarında 30 illik həsrətin sonunda torpaqlarımızın azadlığa qovuşmasının hər bir Azərbaycanlı üçün böyük bir sevinc və fərəh hissi olduğunu xüsusi ilə qeyd etdilər. Əslən Şuşadan olan rəssamın da zəfər duyğularını əsərlərində hiss etmək mümkündür.
O hər tabloya sənəti ilə yanaşı ürəyini də qoymağı bacarıb. İşğaldan sonra Rövşən müəllim həməşə bizim doğma Şuşamızın rəsmlərin, əsərlərin çəkib cəmaatımıza, bizim tədbirlərimizdə həməşə təqdim eləmişik. Şuşanı tanımayan gənclərin, o evləri görməyənlərin hamısı gəlib burada bu şəkilləri görür. Bizim kimi yaşlı nəsillər o şəkillərə baxdıqca o şəkillərin hamısında bir anlıq Şuşaya biz səyahət edirik. Sərgi iştirakçılarının hər biri Rövşən Bayramovun Şuşanın qədim məhəllələri adlı rəngkarlıq əsərləri ilə sanki o torpaqları bir daha ziyarət etdilər. Fərdi yaradıcılıq sərgisi qonaqlar tərəfindən böyük maraqla qarşılandı. Çərkəz Quliyev, Orxan Ağazadə, Səhər Çağı. Tamaşaçılar gözəl bir klip izlədik, kompozisiyanın şahidi olduq.
Sanki kiçik bir teatr səhnəsini canlandırdılar. Maraqlı və gözəl ifa idi. Və elə söhbət səhnəcikdən söz düşmüşkən bu xəbəri bir daha nəzərinizə çatdırım ki, Akademik Opera və Balet Teatrının binasında restavrasiya işləri davam edir. Deməli, binanın damında 19-cu əsrin salon 19-cu əsrin sonlarına aid orijinal cizgilər üzrə hazırlanmış iki yeni günbəz quraşdırılıb. Bu barədə memar Elçin Əliyev məlumat paylaşıb. O bildirib ki, günbəzlər bir neçə ildən sonra bakılılara tanış olan tünd yaşıl rəng alacaq, mis təbəqələrlə örtülüb. Tarixi binada bərpa işləri davam edir. Fəsadlar bərpa olunur, dam örtüyü tamamilə təmir olunub. Taxta pəncərə və qapılar dəyişdirilir. Teatr mövsümü başa çatdıqdan sonra isə binanın interyerlərində işlərə başlanılacaq. Gələn il işlər tam yekunlaşacaq və Opera və Balet Teatrının repertuarını sevən tamaşaçılar, biraz da səbirli olun, yeni tamaşalarla sizin qışınızda olacaqlar. Uğurlar arzulayırıq və gözləyirik tezliklə və elə digər teatrlarımızda, digər mədəniyyət ocaqlarımızda hansı tamaşalar var, hansı repertuarda nələr daxil olunub, həftə sonu bizi nələr gözləyir, gəlin bunu afişa rubrikasından birlikdə öyrənək. Dance with me, be on the
Nofəl Aslanov, həyat çox şirindir, qəribə də olsa, doğma da əzizdə həyatdan heç vaxt doymaq olmaz. Buraxılışımız davam edir, əziz dostlar. Davam edir, əziz tamaşaçılarımız və təkrarən qeyd edeyim ki, biz ötən həftənin həyəcanını bugün də yaşayırıq. Çünki Azərbaycanda ilk dəfə olaraq Texnofest keçirildi və doğrudan da qürur verici anlar yaşadıq, sevinç dolu anlar yaşadıq. Azərbaycan-Türkiyə qardaşlığını bir daha bütün dünyaya sübut elədik, birliyimizi göstərdik, gücümüzü göstərdik və təbii ki, bu festivalda bir çox gənclər iştirak eləyirdi və onlar öz belə deyə, beyin məhsulları ilə bu festivala qatılmışdılar, tövbə verilmişdilər. Və festival arasından təbii ki, qaliblər də oldu və bu qaliblər haqqında danışacaq. Amma mən tək yox, sizinlə həm söhbətdə olmayacaq, məhz qaliblərin özü ilə həm söhbət olacaq. Əziz tamaşaçılar, Texnofest Azərbaycanın qalibləri studiyamızdadır. Mən təqdim edeyim, Rauf Heydərli. Salamlayırıq, Fuad Heydərli və Bəyazit Məlikov. Salamlayırıq, sabahınız xeyir, xoş gəlmisiniz. Sizi təbrik edirik ilk olaraq bu qalibiyyət münasibəti ilə və təbii ki, sizin keçirdiyiniz sevinci, qürur hissini biz də keçiririk və fəxr hissi duyuruq sizinlə. İstəyirəm ki, başlayaq. Yəni, kimdən istəyirsiniz, başlaya bilərsiniz. Çox sağ olun. İlk öncə təşəkkür edirik bizi dəvət etdiyiniz üçün. Biz layihəmiz, belə deyək, kağız qəbzləri aradan qaldıraraq, onları rəqəmsal qəbzlərlə əvəz etməkdir. Hansı ki, belə deyəsək, siz alış-veriş mərkəzində daxil olursunuz, hər hansısa bir kartla ödəniş edirsiniz və artıq sizə qəbz təqdim olunmur, qəbz artıq sizin mobil tətbiqinizə yönləndirilir. Və beləliklə, siz bütün qəbzlərini vahid bir platformada idarə edə bilirsiniz və həmçinin ətraf mühəndisində töhvə vermiş olursunuz. Çünki o kağız qəbzləri hazırlandığı, belə deyəsək, termal kağız 93% onların təkrar emal olunmur. Nə maraqlı. Və onlar şirkətlər üçün çox böyük bir xərcdir. Məsələn, belə deyək, bunu götürsək Walmart şirkətini beynəlxalq və orada 630 milyon dollardan artıq hər il o kağız qəbzlərə yalnız pul xərclənir. Rauf bəy, hər üçünüz bu layihəni birgə təqdim etmişdiniz, yoxsa bu sizin layihədir? Yox, biz komanda şəkilində təqdim eləmişdik. Bu layihəni, belə deyim, mən daha öncə Reseptə komandası olaraq, bəli. Biz Amerika Birləşmiş Ştatlarından qatılırıq layihəyə. Aparıcı banklardan biri bizi dəvət eləmişdi, belə deyim də, müsabiqəyə seçim turuna, bəli. Və onlar dəvət etdikdən sonra biz müraciət etdik, seçildik və qalib olduq. Və layihəni başlayanda mən başlamışdım, sonra bir komanda qurmaq zərurəti yarandı artıq. Böyük bir maraq oldu danışandan sonra. Mən sosial platformalardan birində Bayezidi ondan əvvəl tanımırdıq. Bayezidə yazdım. Layihə haqqında və Bayezid-dən... Bu ideyə ilk olaraq sizdən gəlib onda. Bəli, ilk olaraq məndən gəlib. Və ondan sonra Bayezid-də təklif elədim komandaya qoşulmağı. O da sağ olsun. Baxın, bu işin prosesi nərsəyə gəlməsindir ya, keçək indi Bayezid-də. Bayezid-in nə kimi rolu olub, xidməti olub? Yəni, belə deyək, rol olaraq komandanın tək iki üzvü biz deyilik. Komanda daha böyük əslində. Komandada təxminən 10-a qədər, belə deyək, komanda üzvləri var. Hansılar ki, bu şirkətin ərsəyə gəlməsində fərqli rolları öz üzərinə götürüblər. Mənim rolum daha çox product management, belə deyək, productın qurulması, hansı məhsulu biz təqdim edəcəyik qarşı tərəfə və roadmap qurulması, strategiyada. Daha çox təqdimat işləri, belə deyək. Bu təqdimatdan daha
öndə, yəni hansı strategiya qurulması, təbii ki, bu Raufla bir yerdə və komandanın digər üzvləri ilə bir yerdə müzakirələrin nəticəsində, brainstorming komandanın düşünən beyninsiz belə deyək. Yəni tək mən deyiləm, komandanın bütün üzvləridir təbii ki, biz bir yerdə bu qərarlara gəlirik, amma məsələn strategiyada mən hal-hazırda MBA oxuyuram, Master in Business Analysis, Administration. Bu elə bu sahə üzrə mən indi product management, bu sahələr üzrə fərqli kurslar götürürəm, dərslər götürürəm və bunlar hansı müəyyən qədər elə bir qatqı sağlayır ki, mən də bu mövzuda hansı fikirlər irəli sürüm və biz bir yerdə strategiya formalaşdıraq. Çünki bizim təbii ki, məqsədlərdən biri qlobal şirkət olmaqdır. Yəni biz sadəcə Azərbaycanda və ya Türkiyədə və ya Amerikada olmaq istəmirik, biz qlobal şirkət olmaq istəyirik və bunun da müəyyən addımları var. Yəni, bu addımlardan biri təbii ki, Azərbaycanda qurulmaqdır, ikincisi deyək, Türkiyədə və ya Amerikada qurulmaqdır və biz bu addımların hər biri üzrə, belə deyək də, məqsədlərin hər biri üzrə addımlar atırıq. Yəni, onlar haqqında da daha ətraflı məlumat verərəm, amma bütün... Bəyəzid bəy, məqsədləriniz haqqda o qədər gözəl danışdınız ki, mən motivasiya aldım doğrudan da. Buyursun, Fuad bəy. Mənim əsas rolum bizim komandada texniki tərəfdən və mobil tətbiqimizin inkişaf elətdirilməsi ilə bağlıdır. Hansı ki, texniki tərəfdən siz bank kartınızla marketlərdən alış-veriş edərkən, birbaşa olaraq sizin çekiniz, dijital çekiniz sizin mobil tətbiqinizə gələcək. Hansı ki, bank kartını ödəmirsiniz, həmən bankın mobil tətbiqinə gələcək və siz orada xüsusi resepta bölməsini aktiv elətdirdiniz. Siz və aktiv elətdirdiyiniz bölməkdə siz öz çeklərinizi görəcəksiniz və sizin ədəbi giral portalında olan da artıq skan eləməyə ehtiyac olmayacaq və o avtomatik olaraq bəli gələcək. Siz orada görəcəksiniz. İndi bizim yaxın müddətdə öz mobil tətbiqimizdə işığınızı görəcək, son işlərini görürük. Və bizim əsasən orada, belə deyək, böyük bir data analitik işlərimiz var, hansı ki siz alış-veriş edərkən hansı məhsuldan nə qədər almışsınız və yaxud da ən çox bu məhsul harada satılır, onları da şirkətlər görə biləcəklər. Böyük data analitika görəcəklər. Nə gözəl, nə maraqlı. Dostlar, bu layihədə, bu festivalda daha doğrusu ilk yeri, birinci yerin qalibidir sizin komanda və Cənab Prezident tərəfindən mükafatlandırıldınız, medalla təltif olundunuz və tamaşaçılar hazırda görür. First place. Mən düz təqdim elədim. Take off, Baku, Startup, Summit. Bəli, dostlar. Doğrudan da uğurdur. Sizin uğrunuz bütün xalqımızın uğurudur. Biz gənclər üçün motivasiyadır. Yaş aralığı... Mənim 28 yaşım var. Aha, mənim 31 yaşım var. 27. Maşallah, əhsən, alqışlar düşür sizə, vallahi. Dostlar, istəyirəm ki, bax, bu mükafatlandırma mərasimində keçirdiyiniz o duyğular, Cənab Prezidentin sizi mükafatla təqdim eləməsi, əziyyətinizin bəhrəsini görmək, bu nə cür hissdir, necə hissdir və bir şey də vurğulayım ki, siz hal-hazırda bir çox gənclərdən, bir çox insanlardan fərqli hədəflər qoymuşsunuz qarşınıza və normalda qoyduğunuz hədəflərə çatmaq hər insanın cəsarəti üçün mü deyim, hünəri üçün mü də deyil. Yəni, böyük bir həm zehin tələb eləyir, həm düşüncə tələb eləyir, həm böyük bir kəşf tələb eləyir, bir növ alimlik tələb eləyir də, belə deyək də. Yəni, bu fikirlərinizi eşitmək istəyirəm. Düşünürəm, bizim üçün ən böyük uğurlardan biri həqiqətən orada iştirak etmək idisə, ondan da daha böyüyü bu mükafatı iki qardaş ölkə prezidentlərindən almaq idi və orada həmçinin, belə deyim, Türk dünyasının ən böyük alimlərindən olan Əziz Sancar da var idi və hətta bu gördüyümüz, belə deyək, prize-ı bizə Əziz Sancar, mənə Əziz Sancar təqdim etdi və ondan əlavə, belə deyim, biz prezidentlərlə əl görüşdük və düşünürəm ki, bizim üçün gənc olaraq, siz dediyiniz kimi, gənc olaraq bu çox böyük bir nailiyyətdir. Çünki biz hətta bu məhsulu başlayanda, Amerikada komanda ilə danışanda, biz bunu təsadüf olmadı ki, Azərbaycandan başlamağımız. Burada hal-hazırda tamaşaçılar görüntüləri izləyir. Amma iştirakçılar çoxdur. Aha, digər iştirakçılardır.
Əgər özünüzü görsəz orada, bizə də deyərsiniz. Əlbəttə. Buyurun. Hə, biz misal üçün, deyirsən, biz təsadüf olmadı Azərbaycanda bunu başlamaq istəməyimiz. Aha. Çünki bildiyiniz kimi Amerika bazarı çox böyükdür. Bəli. Və orada kifayət qədər böyük maraq da var idi, misal üçün. Amma rəqabət də məncə çoxdur. Yəni, biz bu layihənin patentini almışıq Amerikada. Mm-hmm. Bu layihə, belə desək, patent olaraq bizə məxsusdur. Amerikada belə bir məhsul hələ ki, yoxdur. Amerikada da kağız qəbzlər dövriyyədədir. Biz bunun patentini aldıq. Sadəcə, Azərbaycanda sevindirici hal odur ki, ƏDV General layihəsi çərçivəsində mm-hmm. dövlət verici xidməti bu qəbzləri artıq rəqəmsallaşdırıb. Çox böyük bir addım onlar tərəfindən görünüb. Belə deyək, hansı ki, planlarımızda Amerikada biz bunu görəcəyik. Amma aha. Azərbaycanda bu artıq görülüb və biz hal-hazırda dövlət verici xidməti ilə bir addım öndə. Bir addım öndəyik, bəli. Və onlarla sıx əməkdaşlıq edirik ki, bu layihəni daha tez sürətləndirək və ilk belə deyim, rəqəmsal qəbzlərə keçid edən ölkələrdən biri olaq. Aha. Buyurun, sizin o keçirdiyiniz hissi, həyəcanı eşitmək istəyirik, bilmək istəyirik. Təbii ki, həyəcanlı idim mən də, yəni bütün komandanın üzvləri kimi. Eventin özü çox maraqlı idi, çox belə geniş bir Technofest eventi təşkil olunub və bu Azərbaycanda olub, bu bizim üçün ayrıca qürur yeridir. Bundan başqa, yəni belə deyim, ideyanın mərhələlərindən biri kimi görürük biz bunu. Yəni bu yarışda qalib olmaq artıq bizim ideyanın müəyyən formada doğru olduğunu, tutulduğunu təsdiqləyən bir hadisədir və bundan sonra da biz təbii ki, daha böyük hədəflər var və o hədəflər uğrunda yeni addımlar atacağıq. Və siz dediyiniz kimi, məsələn, bizim fərqimiz... Hədəflər, yəni hədəflər... Bu layihədən başqa, yəni ümumi olaraq Resepto qrupun hansı hədəfləri var? Resepto olaraq hədəflərimiz, ümumi hədəfimiz belə deyə, Azərbaycandan çıxan ilk unicorn olmaqdır. Yəni, düşünürəm ki, bu hədəf təkcə bizim yox, bütün startupların olmalıdır ki, unicorn olsunlar, next unicorn olsunlar və növbəti milyard dollarlıq şirkət olsunlar, belə deyək, daha başqa tərcümədə. Yəni, bu hədəfin böyük olmağı özü müəyyən qədər cəsarət tələb eləyir və onun yanında da ora doğru addımlayanda əzim lazımdır. Yəni, bəzi mərhələlər olur, harada ki, tutaq ki, təslim olmağa daha meyilli olursan, hansı nələrsə alınmır, hansısa çətinliklər üzləşirsən. Və bunları Rauf, belə deyək də, layihəni başlayanda, bizdən əvvəl özü müəyyən mərhələlərdən keçəndən sonra komandanı qurdu və özü o keçən mərhələlərdə, məsələn, hansısa mərhələdə rahat təslim ola bilərdi, halbuki olmadı. Yəni, və bundan sonra da komanda eyni, belə deyək də, komanda da eyni ruhda davam eləyir və növbəti mərhələyə çıxartmağa çalışır və hansısa çətinliklərlə üzləşəndə yeni yollar axtarır, yəni çətinlik bizə təslim olmağa səbəb deyil. Komandaya mən belə başa düşdüm ki, Rauf bəy əsasən rəhbərlik eləyir. Təbii ki, fikir mübadiləsi söz yox, komanda arasında hər kəs dinlənilir, eşidilir, amma ümumən öndə olan, yəni, komandanın motivasiyasını saxlayan, ruh verən, təbii ki, bu qarşılıqlı olur, amma əsasən mən belə başa düşdüm ki, Rauf bəydir, hə? Belə desəm, əslində bizim komanda, düşünürəm ki, sadəcə mənim həm bəxtim deyim, həm bəlkə də əvvəlki, daha əvvəlki təcrübəmdən istifadə edərək gözəl komanda qura bilməyimdir bunun əsas səbəbi. Çünki komandada hər bir kəs... Olsun, orada prezentasiyamızı göstərirdi, pitch deck belə deyək, göstərirdi orada. Onu biz sərsi növbəti prezentasiyaya, növbəti gün biz daha yenisini hazırlamalı olduq və biz dizaynerimizlə gecə saat 2 idi yadımdadır ki, biz onun üzərində işləyirdik. 4 nəfərlik, belə deyim, üzvümüz onun üzərində işləyirdik. Bu bizə qalibiyyətin, belə deyim, o açar hissəsi idi ki, misal üçün, biz bu komponentlərə görə qalib ola bildik. Çünki biz onu bütün dəyişdik, gözəl prezentasiya eləmək üçün əlimizdən gələni etdik. Və komanda bütün motivasiyası ilə qalib olmaq üçün belə deyək, köklənmişdi. Standin yanında bizim standimizə çox böyük bir maraq var idi. Hətta Səlcuq Bayraqdar, Haluk Bayraqdar bizim standin qarşısında dayandılar. Və hətta Bayezdin o dediyi unicorn məsələsində də mən bir əlavə edim ki, Səlcuq Bayraqdar bizim standin qarşısında dayanarkən bir həmyerlimiz var, Twitterə şirkətini belə deyim, satmış həmyerlimiz Tural adında. Hətta ona göstərdi ki, bizim şirkəti, dedi ki, bax, unicorn geliyor.
bizim şirkətdən ötürü və bu da əslində o qədər təcrübəli insanlardan bu inamı eşitmək bizə ayrıca bir motivasiya verir. Təbii ki. Təbii ki və Fuad bəy, eşidək sizin o hisslərinizi. Əlbəttə, çox gözəl hiss idi. Biz 3 gün davam etdik Texnofestdə. Demək olar ki, çox məsuliyyətli və həyəcanlı bir şəkildə gözləyirdik ki, finalı gözləyirdik. Və biz yarışın birinci günündə 56 startup komandasından ilk finala çıxan 25 nəfərin arasında seçildik. Əlbəttə, o bir həyəcan orada oldu və əsas həyəcan bizim belə deyək, finalda adımızın çəkilməsi oldu, hansısa qalib olmağımız və biz qalib olarkən bizi ilk hədiyəmizi belə deyək, təbrik edən biri Səlcuq Bayraqdar oldu. Səlcuq Bayraqdar oldu və orada biz orada təqdimat mərasimi keçəndə bizə ən böyük dəstəkçimizdən biri olduğunu özü dilə gətirdi. O festival doğrudan da dostlar gənclər üçün öz işlərini təqdim eləməsi üçün öz ixtiralarını dünya ictimaiyyətinə insanlara çatdırmaq üçün böyük bir platforma oldu. Yəni sözün əsl mənasında dəstək baxımından, işıqlandırma baxımından və təbii ki, bunun özü də bir uğurdu. Az əvvəl siz də qeyd etdiniz ki, iştirakın özü üstə gəl qalibiyyət bu iki qat daha uğurdu. Amma dostlar, hər bir uğurun, hər bir nailiyyətin təbii ki, bir başlanğıcı olur və adətən mən nəyə görə bu sualı verirəm? Bir gənc olaraq, həm yaşıd olaraq sizinlə bu sualı verirəm. Daha çox gənclər standart ixtisaslara üz tutur və yaxud yəni də ümumi olaraq həyat prinsipləri eyni olur. Necə oldu yəni birdən-birə ki, yəni mən bu dünya miqyasında bir iş görəcəm? Necə gəldi bu ideya sizə, bu istək sizə, bu düşüncə? Düşünürəm, mən bəlkə də bu beynəlxalq şirkətlərdə, biz, belə deyim, mən təqribən 5 ildən artıqdır ki, Amerikada yaşayıram və daha əvvəl Amazon, Hitachi kimi şirkətlərdə çalışmışam. Orada insan daha çox bu tipdə çalışan, startuplarda çalışan bu mühitə düşür adam və orada artıq, belə deyim, və nəzərə alsaq ki, biz Azərbaycanda bizə, misal üçün, yaxşı əslində təhsil veriblər. Yəni, misal üçün, mən öz adımdan deyə bilərəm ki, mən Neft Akademiyasında təhsil almışam və bakalavr təhsilini. Orada kifayət qədər yaxşı təhsil veriblər. Hansı ki, o təhsilin hesabına mən orada iş tapmışam, Amazonda işləmişəm və orada o mühitə düşdüyüdə artıq yeni bir şeylər istəyir. O yenilik, ixtiraları, yaxud belə deyim, hər hansısa bir yenilik gətirmək istəyir, problemləri. O ilham pərisi gəlir də, belə deyim. İnsanların problem kimi gördüyü şeyləri həll etmək adam istəyir. Və onu görəndən sonra artıq başladım ki, okey, bunu necəsə, bu kağız qəbzlər var. Belə deyim, biz bir məhsul alırıq Amerikada, bu uzunluğunda bir kağız qəbz verilir. O kağız qəbzləri necəsə, belə deyim, toksik onların environmental effektləri də var. Cansız ki, biz onları aradan qaldırmaq istədiyimiz üçün bunu ləğv edərək rəqəmsal qəbzlər təqdim etmək istəyirik. Aydın, Bəyazit bəyə, daha sonra Fuad bəy, siz də fikirlərinizi qısa olaraq qeyd edirsiniz. Buyurun. Bəli, yəni mən Ralfın fikirləri ilə mənim fikirlərdə üst-üstə düşür. Bundan başqa deyə bilərəm ki, məqsəd yönümlü olmaq mənə gəlir ki, bu müəyyən qədər bizim komandanda birləşdirən bir haldır və xüsusiyyətdir. Müəyyən ambisiyalar da olmalıdır insanda. Təbii ki, bu bütün tələbələrə də aiddir, bütün gəncliyə də aiddir. Yəni, nələrisə etmək istəyirsənsə, addımlar atmalısan və nəyinsə... Çətinliklərə qatılaşmaq lazımdır. Bəli, nəyinsə çox böyük olduğunu da düşünməmək lazımdır. Yəni, hansısa hədəf çox böyüdür. Yəni, bugün çox böyüdür, amma 10 il sonra artıq orada olmuş ola bilərsən, əgər həmin hədəfə 10 il ərzində damlı olaraq o hədəf uğrunda addımlar atmalısan. Bu söhbətlər bütün gənclərimizin motivasiyadır sözün həqiqi mənasında. Buyurun. Biz belə deyək. Bizim uğurumuzun əsas sirri inanmaq idi. Biz bütün komanda olaraq inanırdıq ki, biz bunu edək. Fərd olaraq necə gəldiniz? Necə başladınız? Bəli, onu... Komandaya qədər. Bəli, başlamağın qardaşım başladı, Rafə Edərli başladı. Və sizə təkan verdi. Bəli, bəli. Mən burada da, belə deyək, 4 ilə yaxındır texniki tərəfdən işləyirəm. Və belə deyək də, developer sahəsində işləyirəm. Və bizim də bu işi başlayanlar kimi artıq özümüz... İşləməyə başladıq. Dostlar,
Təşəkkür edirəm hər birinizə. Çox sağ olun. Qürur duyuruq sizinlə. Fəxrimizsiz. Uğurlarınız daha da bol olsun. Bundan da fərqli ixtiralara, yeniliklərə imza atasız. Və sizi yenidən studiyamıza dəvət eləyək. Səhər Çağı studiyasına ki, bu yeni ixtira haqqında bizi, tamaşaçılarımızı məlumatlandırın. Təşəkkür edirik, təbrik edirik bir daha qalib olmanız münasibəti ilə və Zabitə Alıyevadan gözəl bir ifa eşidək. Daha sonra isə proqramımızı davam edəcək. Göylərdə sevinər bu sevgimizə.
Azərbaycan və Türkiyə istənilən qarşıda duran vəzifəni icra etməyə hazırdır, buna qadirdir. Bizim tariximiz parlaq və tariximizin ən önəmli anlarında biz bir yerdəyiz. Türk millətinin qəlbindəki Azərbaycan sevdasını kim söküb qoya bilir? Qardaşlar arasına kim məsafə qoya bilir? İki qardaşı hangi hudud ayıra bilir? Bu hududu kimler çizmiş gönlüme? Dar geliyor, dar geliyor kardeşim. Ben defalarla demişim ki, Türkiye'nin artan gücü bizi güçlendirir. Ve biz birbirimize güç katarak büyük dünya çapında bir güç merkezine çevrildik. Karabağ zaferi milletimizin kahramanlık destanlarının en son örneği. Aziz kardeşim, Sayın Cumhurbaşkanı Recep Tayyip Erdoğan'ın Azerbaycan tek değil, Türkiye onun yanındadır. Muharibenin ilk saatlerinde demesi bize elave güç verdi, ruh verdi, inan verdi. Ama henüz önümüzde kat edilecek çok mesafe var. Her hususta olduğu gibi savunma sanayinde de gençlerimizin birikimine, enerjisine, azmine, gayretine güveniyoruz. Teknofest işte bu güvenin sembolü bir etkinlik. Teknofest bizim birliğimizin nöbeti numayişidir, onun tezahürüdür. Teknofest ilm, inkişaf, bilik, teknolojiya bayramıdır. Ve Teknofest'te iştirak eden gençler eminim ki bu tarihi günü her zaman yatta saklayacaklar. Bəli, əziz tamaşaçılar, bu gözəl görüntüləri bir daha təkrarən izlədik və istəyirəm təşəkkür edeyim bu festivala görə dövlətimizə, bu festivalın təşkilatçılarına. Həqiqətən ölkəmiz üçün və xüsusən də az əvvəl studiyamıza təşrif buyuran qonaqlarımız üçün, gənc istedadlar üçün yeni bir platformaydı. Öz ixtiralarını, öz özlərini inkişaf elətdirmək üçün şans idi onlar üçün və təbii ki, qalibləri bir daha təbrik edirik və bu festivalla biz həm qürur hissi yaşadıq, həm sevinç hissi yaşadıq, həm azərbaycanlı gənclərimizlə fəxir, qürur hissi duyduq və Azərbaycan-Türkiyə qardaşlığının sarsılmaz, əbədi, yenilməz olduğunu bir daha dünyaya sübut etdik. Xoş xəbərlər ümidi ilə. Sağ olun, salamat qalın.